Nə olub? Arvad tuxsanın iyisi gəlir. Sən kimdən gəzirsən, hə çöldəsən? Mən höşümdən gəzmirəm. Yəqin zibillıqdan keçdim. Sabra gələ. Elə mənə olar. Günortalar o leçərə görə öydə tapılmırsan, hə sən? Get cavab ver. Mən sən yetim çələrimə baxam, sən də get Elmidar. Elmidar. Bacı bir də Elmidarı çağır da. Az ərlə arvadın arasını vurmusan. Elmidar vaxtıdır. Martda elədıqlarım sənin gözündən gəlsin. Şələ şüləvi yıx, yolla da öydən. Elmidar sevgili. Səni sevgilim tamam. Artıq yerə çatıram. Oy, ha bu da gəzmək olmaz. Ma olar. Nətər yan olar, hə? Sən göydən düşmüsən ha? Göydən zəmbillə düşmüsən ha? Yox, paraşütlə. Demək 2 dənə şahin tutmuşuq. Buraxın bizi. Ha bu erkəkdir. Dişidəki məncə söyləməyə gərək yoxdur. Sən mənə heç vaxt qulaq asmırsan ki. Dedim sən oradan uçmayaq, tutacaqlar ha. Dincəldin. Başqaları deyəndə elə qulaq asırsan onlara. Saqqalımız yoxdur axı sözümüz keçmir. Kişi oğlu çox bilmişdi. Sən mənə sözümə qulaq asmayacaq, xeyir tapanmayasan, ey. Hop oyda dib. Qardaşımsan, bağlayın abın ağzını. Nə olur ürəyim, səni elə çox istəyirəm. Qəlbim səni görəndə belə xeyri. Nifrət eləyirəm sən. Zəhləm getmiş. Qoyasan alnından. Can, ürək səndə. Xır, xır, baş beynimiz getdi, yatmaq da olmursuz. O nə idi? Başımın ağrısı. Dəhşət gülməlidir, öldük kralı. Nə gülsən, dinə biz də gülək. Hə. Maymaqsan, ey.